Ağdam sakinləri 27 il sonra doğma torpaqlarını ziyaret ediblər. Zamanova Nəcibə doğma yurt həsrətinin başa çatdığını və buna görə yaşadığı hissləri sözlə ifadə edə bilmədiyini deyib. 27 il sonra mən Ağdama daxil oldum. Sevincimin hədiyidudu yoxdur. Ancaq minaların sıx birləşməsi nəticəsində, sıx yerləşdirilməsi nəticəsində mən öz ərazimə, öz evimə daxil ola bilmədim. Öz torpağıma, yəni ərazi, evim olan əraziyə yaxınlaşa bilmədim. Bu da erməni vandalların bizə körətdiyi vəhşiliklərdir ki, biz öz evimi görə bilmədim. Çox yaxındakən, amma görə bilmədim. Arif Hacıyev ermənilərin burada bircə dənə də olsun dağılmamış bina saxlamadığını bildirib. Gözəl binalarımız, otel binalarımız, rayon icra hakimiyyətinin binası, gözə görkən binaların heç birindən əsər-əlamət qalmayıb. Sanki 12 bal, 12 bal yarım zəlzələ olub. Belə bir hal xatirlədir bura. Çox təəssüf eləyirəm. Süleymanova Rahibədə torpaqların işğaldan azad olunmasından fərəh hissi ilə danışıb. 44 gün müddətində 30 ildir gözlədiyimiz bir iş 44 gün müddətində başa çatdı. Ən birinci o tərəfdən Füzuli, Zəngilan, Cəbrayıl bir-bir boşaldılıb, öz ordumuz, öz qoşunumuz daxil oldu. İndi də Ağdama özümüz də gəlmişik, şükür. Dünəndən Kəlbəcər boşalıb, Kəlbəcərə girib ordumuz. İndi də ayın ikisi Laçın boşalacaq, Laçına daxil olacaqlar. Bununla da öz torpaqlarımız Qarabağ, bu mənfur düşmənlərin əlindən xilas olacaq. Qeyd edək ki, Ağdam 1992-ci ildən işğal altında idi. Azərbaycan Ermənistanla əldə edilən atəşkəs bəyanatına əsasən Ağdamı 20 noyabrda təhvil alıb.